Haber verdiğimiz kimi bugün halk artisti, Genç Tamaşaçılar Tiyatrının aktörü Ağakan Salmanlı vefat edib. Bildirilir ki, dünən aktörün nəvəsi Ləman'ın toyu olub. Ağakan Salmanlı'nın səhhəti isə səhər saatlarında qəfildən pisləşib. Son haber az haber verir ki, aktörün ölümü ilə bağlı Azərbaycanın xalq artisti, aktrisa Naibə Allahverdiyeva sosial hesabında paylaşım edib. O, söz gedən toyda iştirak etdiyini və mərhum aktörün baxışlarından qəribəlik hiss etdiyini bildirib. Bugün incəsənət dünyamıza ağır itki üz verdi. Sözün əsl mənasında əsl sənətkar, Respublikanın xalq artisti Ağakan Salmanov dünyasını dəyişdi. Şokdayam. Dünən nəvəsinin toyunda iştirak edirdim. O bizimlə güldü, danışdı, rəqs etdi. Amma elə bil baxışlarında bir qəribəlik var idi. Sən demə vidalaşırdı bizimlə. Gecəni səhərə qədər yata bilməmişəm. Elə bil nəsə hiss edirdim. Allah rəhmət eləsin. Qeyd edək ki, xalq artisti Ağakan Salmanlının 78 yaşı var idi. O, bugün Yeni Suraxanı qəbristanlığında dəfn olunacaq. Vida mərasimi Yeni Suraxanıda aktyorun öz evində keçiriləcək.